Arman Sarukyan MMA-nın başını buraxıb güləşməyə keçib. 11 mart tarixində Braziliyada təşkil olunan Hype Fight turnirində gecənin əsas qarşılaşmasında Arman Sarukyan keçmiş UFC döyüşçüsü Muhammed Mokayevlə qarşılaşacaq. Arman Sarukyan haqqında çox danışmağa ehtiyac yoxdur, çünki hər kəs onun güləş bazarlıqlarından xəbərdardır. Mokayev Muhammed çox bəyəndiyim döyüşçüdür. Peşəkar MMA karyerasında 16-0-lıq möhtəşəm rekorda sahibdir. Güləşdə Arman Sarukyan üçün təhlükə yarada bilərmi deyə soruşulsa, hətta qalib gəlmə ehtimalı olduğunu da düşündüyümü deyərəm. Mokayevin potensialını, bazarlıqlarını kənara qoysaq çox xarakterli və dözümlü idmançıdır. Bir sözlə bu qarşılaşmanı görmək üçün səbirsizlənirəm. Sadəcə bir nüans mənim diqqətimi çəkir. Mokayev UFC-də 57 kilo çəki dərəcəsində döyüşürdü, Arman Sarukyan isə 70 kilo dərəcəsində döyüşür. Maraqlıdır ki, bu çəki fərqi ringdə özünü necə göstərəcək. Mokayev demişkən Jasfight layihəsi böyüyür. Əgər siz də öz şəxsi brendinizə həm YouTube, həm də TikTok platformasında böyük auditoriya çatdırmaq istəyirsinizsə, bizimlə əlaqə saxlaya bilərsiniz.